təşviş hissimiz yüksəlir. Lazımsız və ya ki, özümüzə əsaslandıra bilmədiyimiz qədər təşviş hiss edirik. Daim narahatıq, daim əlimiz işə yatmır, nə isə eləyə bilmirik, konkret hansısa bir planla işləyə bilmirik. Bizim akademik bacarıqlarımız aşağı düşür kəskin, nəsə öyrənə bilmirik, yeni biliklər əldə edə bilmirik. Yanma sindromu adı əsasən ruslar belə istifadə edirlər və rus dilli ədəbiyyatda bu cür adlanır. Başqa yerlərdə emosional tükənmə sindromu və yaxud da emosional fiziki, psixososial tükənmə kimi bir çox adlar altında bu terminə rast gələ bilərsiniz. İlk dəfə 1974-cü ildə istifadə olunub və 1974-cü ildə ümumi mənasını Freiderberger deməli səsləndirmişdi, amma ondan sonra deməli başqa digər alimlər onu konkret indiki adla adlandırmağa başladılar. Yanma sindromu elə üstündən keçəcəyimiz bir şey deyil. Ümumdünya Səhiyyə Təşkilatı bunu sindrom kimi qəbul edib və xəstəliklərin beynəlxalq təsnifatında o yer alır. Keçmiş köhnə təsnifatda, 10-cu təsnifatda o QD85 kimi qeyd olunmuşdu. Yeni təsnifatda Z73 kimi qeyd olunub, yəni nömrəsi var. Amma istənilən halda bu xəstəlik hesab olunmur. Bu sindrom, nəyə görə sindrom adlandırılır? Çünki belə deyək də, konkret birbaşa tibbi yolla və ancaq müalicə ilə sağalan bir şey olmadığına görə tam olaraq xəstəlik adlandırılmır. Yəni diaqnoz dəqiq deyil və müalicə üsulları tam tibbi deyil deyə birbaşa xəstəlik adlandırılmır. Xəstəlik adlandırılmamasının həm də digər bir səbəbi odur ki, bu müvəqqəti hallardan biridir. Bu bir müddətdən sonra keçib gedən, sağalan, bərpa olunan bir şeydir. Və bu sindrom necə baş verir? Deməli, biz ümumiyyətlə yanma sindromu yazsaq və yaxud da emosional tükənmə yazsaq, çoxlu fərqli şeylər əldə edə bilərik. Məsələn, deməli, kiminsə qayğısına qalan şəxslərin yanması. O necədir? Davamlı şəkildə uzun illər ərzində evdə kiminsə xəstəsi varsa, ona davamlı şəkildə qulluq eləyirsə, o adamda da yanma hissi olur. Və yaxud da ki, aktivistlərin yanması deyilən bir şey var. Uzun müddət aktivizmlə məşğul olan insanlar stres səviyyəsi hər zaman yüksək olduğuna görə bu müəyyən dövrdən sonra yanma yaşayırlar. Və yanma haqqında danışırıq, amma bu nə deməkdir? Ümumdünya Səhiyyə Təşkilatı bunun tərifini belə verib ki, yəni iş yerindəki emosional yanmadan gedir söhbət, iş yerində davamlı stresi idarə etməmək nəticəsində meydana çıxan bir sindromdur. Və pozuntudur da deyirlər bəzən. Yəni stres var, stres mühitini biz kontrol edə bilmirik və ya eləməyi hər zaman ikinci plana saxlayırıq. Ondan sonra biz yanmaya artıq düşə bilirik. Ən son keçirilən sorğulardan biri UK-də, Böyük Britaniyada keçirilib və hətta deyim ki, əsasən yanma sindromundan əziyyət çəkənlər daha çox bu humanitar elmlər sahəsində çalışanlardır da, amma onlar daha texniki elmlərdə çalışan insanları sorğu ediblər və aydın olub ki, 79%-də yanmanın əlamətləri var. Kifayət qədər böyük rəqəmdir və bunun 35%-i kəskin yanma vəziyyətindədir. Artıq kəskin əlamətlər hiss olunur. Və buna artıq xüsusi müdaxilə lazım olur və onlardan 46%-i qeyd edib ki, mən işdən çıxmaq haqqında və iş yerimi dəyişmək haqqında düşünürəm. Yəni bunun da səbəbləri yanmadır. Yanma nə deməkdir bəs ümumi olaraq? Yanma sindromunu bir çox hallarda depressiya ilə qarışıq salırlar. Ona görə ki, depressiya ilə ortaq olan əlamətləri çoxdur. Məsələn, depressiyanın əlamətlərindən birini deyək, ən əhəmiyyətli şeylərdən biridir həzz almama. Heç bir şeydən həzz ala bilmir şəxs. Əvvəllər həzz aldığı şeylərdən həzz ala bilmir. Əvvəl kitab oxumağı çox sevirdi, indi artıq oxuya bilmir. Əvvəl deyək ki, velosiped sürməyi sürürdü, amma indi heç nə eləmək istəmir. Elədiyi şeylər ona mənasız və yaxud da ki, yersiz görünür. Həzz hissinin kəskin şəkildə azalması yanma sindromundan eynidir. Bundan əlavə, məsələn, qeyd olunur ki, qadınlar daha çox əziyyət çəkir yanma sindromundan, nəinki kişilər. Çünki qadınlarla bağlı belə bir məsələ var. Dünyanın əksər ölkələrində qadınlar əgər işləyirsə,
bir qadın iş qadınıdırsa, o həm də evdə gedib işləməlidir. Yəni ki, işdən çıxır, qaça-qaça gedir uşağı məktəbdən götürdü, oradan bazarlıq elədi, qayıtdı, gəldi evdə yemək bişirdi, sabaha yeməklərini düzəltdi və s. və bu bitmədən, yəni ki, deyək ki, o çıxıb bir çox yaşıdları kimi və ya digər kolleqalar kimi, deyək ki, kişi kolleqaları kimi gedib oturub pubda pivi içə bilmir, deyək ki, hə? Pubda pivi içməkdə yüngül görünməsin də, sizə bu sosiallaşmadır, burada əyləncə var və s. yayınma var və s. Amma bir çox hallarda qadınlar hər iki işi yerinə yetirirlər deyə qadınlar əksərən əziyyət çəkirlər və övladı olan insanlar da daha çox əziyyət çəkirlər, çünki onlar üçün həm işdə, həm də evdə ayrı bir qayğı var. Və depressiyanın başqa əlamətlərini də sadalayaq, gəlin. Depressiya zamanı nə baş verir? Biz təşviş hissimiz yüksəlir. Lazımsız və ya ki, özümüzə əsaslandıra bilmədiyimiz qədər təşviş hiss edirik. Daim narahatıq, daim əlimiz işə yatmır, nə isə eləyə bilmirik, konkret hansısa bir planla işləyə bilmirik. Bizim akademik bacarıqlarımız aşağı düşür kəskin, nəsə öyrənə bilmirik, yeni biliklər əldə edə bilmirik, irəliləyiş eləyə bilmirik, öz peşəmizlə bağlı yeni şeylər öyrənmək istəyirik, amma öyrənə bilmirik. Çünki stress səviyyəsi akademik səviyyəni dəhşət aşağı salır. Ona görə deyirlər ki, məsələn, hansısa bir məktəbdə uşaqların kimsə diqqət cəlb eləyir ki, bu uşaq əvvəllər başqa cür oxuyurdu. İndi qəfildən oxumağa başlayıb, oxumaqla bağlı ciddi problemlər yaşayırlar. Adətən müəllimlərə tövsiyə edirlər ki, baxın, görün, o uşağın həyatında nə isə baş verir, bəlkə ailəsində bir stres var. Çünki stres birinci mane olan amillərdən biridir, oxumağa, öyrənməyə. Və digər əlamətlərdən biri yuxu rejiminin pozulmasıdır. Həm depressiyada, həm də yanma sindromu yaşayan insanların yuxu rejimi pozulmuş olur. Onlar vaxtında, əvvəl yatdıqları vaxtda yata bilmirlər, yuxuya gedə bilmirlər və yaxud da ki, yuxunun keyfiyyəti aşağı düşür. Yəni, daim oyaq yatırlar. Məsələn, dəqiqədən ayrılırlar, çevriləndə belə ayrılırlar, pis yuxular görmüş ola bilərlər. Səhərlər isə artıq narahat yatdıqlarına görə yuxudan doymuş olmurlar və yaxşı iş gününə başlaya bilmirlər. Çünki beyin hələ tam dincəlmiş hiss eləmir. Depressiyada da eyni şeylərdən əziyyət çəkirlər və depressiyada bundan əlavə olaraq həm də səhərlər təşviş hissi həddindən artıq yüksək olur. Bunun da səbəbi odur ki, səhərə qədər ifraz olunmalı olan müəyyən hormonlar ifraz olunmur, beyin REM yuxusuna gedə bilmədiyinə görə və səhərlər bu hormonlar olmayanda insan böyük təşvişlə narahatlıq hissi yaşayır və günə başlamaq istəmir. Amma bir arzusuzluq hissi başlayır ki, yenə də hansısa gün başladı, mən onun necə çıxacam axırına, bu gün nə vaxt bitəcək və s. Və depressiyanın əsas əlamətlərindən də biri odur ki, həm də intihara meyilli olur insanlar, düzdürmü? Bir çox hallarda yanma sindromundan əziyyət çəkən insanlar intihar haqqında danışmırlar, amma işdə tez-tez buradan çıxıb getsəydim, yeni bir yer tapa bilsəydim, daim iş axtarışındadırlar. Daim deyirlər ki, iş elanlarına baxırlar, scroll eləyirlər, ora CV göndərirlər, bura CV göndərirlər və yaxud da ki, işdən yayınmaq üçün ən kiçik belə bəhanəni belə əldən buraxmırlar. Və Freudenberger bayaq adını çəkdiyim alimdir. Ən çox yanma sindromu haqqında tədqiqat aparan və yazan alimlərdən biri də Maslaçdır. Maslaçın müxtəlif kitablarını tapa bilərsiniz və tədqiqatlarını tapa bilərsiniz. Onlar bir qədər statistik olaraq köhnəliblər, yəni köhnə dövrə aidlər. Amma ilk olaraq bu mövzuya toxunan alimlərdən biridir. Və gəlin baxaq görək nə ola bilər. Bayaqlar dediyim əlamətləri biz bir çox hallarda ignor edirik həyatımızda. Yorulmuşuq, məsələn, deyirik ki, ev yox da keçib gedəcək və yaxud da ki, həzz almırıq, deyirik ki, başqa bir şey taparam, amma sonra axtarmırıq və yaxud da ki, bir dəfə, 5 dəfə günorta yeməyini keçirtdik, vaxt olmadı, ev yox, axşam yeyərəm, sonra o birisi gün yenə və bu belə bir həyat tərzimizə çevrilir və biz buna fikir vermirik. Fikirləşirik ki, bu ciddi bir şey deyil. Halbuki xırda şeylər var ki, o gündəlik bizim həyatımızda təkrarlanan yuxu, su içmək, qidalanmanın rejimindən olması və yaxud da ki, qidada daha sağlam qidaya fikir verilməsi. Və mütəxəssislər həmişə, hər zaman qidanın bizim həyat tərzimizə, beynimizə, həmin hormonlara və ümumiyyətlə özümüzü yaxşı hiss etməmizə, hisslərimizə nə qədər böyük təsir elədiyindən danışırlar. Və hər zaman deyilir ki, hər gün heç olmasa bir öğün təzə bişməmiş qida, tərəvəz və ya meyvə yemək lazımdır. Gəlin görək daha kimlər əziyyət çəkirlər. Birbaşa insanla insan işləyir. Belə peşələr var da, bilirsiniz. Bir insan insanla işləyir. Kimlər var bu peşələrin içində? Kimlərdir? Deyim. Siz
müəllimlər, hə? Sosial işçilər, vəkillər, psixoloqlar, jurnalistlər, həkimlər, bank işçiləri, tibb işçiləri, bütün tibb işçiləri, mağazada işləyən insanlar, bütün servis verənlər, ofisantlar və s. hə? Taksi sürücüləri. Onların işi laf çətindir. Bəli, amma yəni çoxlu digər peşələr də var da. Mühəndis var, nə bilim, kran sürən var, bunun nə bilim, IT işniki var filan filan. Onlar da müəyyən mərhələdən sonra artıq insanla, o faktorla qarşılaşırlar iş yerlərində. Çünki bir-birlərinə müzakirə edirlər, iclaslar edirlər filan. Amma daha çox o insanlardan danışılır ki, onlar birbaşa insanın həyat tərzindən onunla maraqlanan və onun üstündə işləyən insanlardır. Və daha çox bu insan problemlərindən işləyən peşələr, həkimlər kimi deyək ki, daha tez yanma sindromuna məruz qalan insanlardır. Və bir çox yanma sindromundan əziyyət çəkən insanlar sinik olmağa başlayırlar. İşə qarşı sinik münasibət göstərməyə başlayırlar. Sinik münasibət nə deməkdir? Sinik münasibət deyəndə biz hər peşədə müxtəlif şeylər nəzərdə tutula bilər. Deyək ki, mən sosial işçi kimi sizə misal çəkəcəm. Biz otururuq sosial işçilərlə danışırıq və əgər mən deyirəmsə ki, bunlar da bezdiriblər, hər dəfə gündə bir problemlə gəlirlər üstümüzə. Neyniyim səni eləyiblər, döyüblər, gözüm aydın səni döyüblər. Fikir verirsiniz, yəni ki, bu mənim işimdir, mən bunu görməliyəm, həm də görürəm də, görəndən sonra da belə lağ eləyirəm, ya da kimisə gözləyirəm, telefonla artıq danışmışıq və mən ona qarşı belə pis bir belə iyrənc bir şey haqqında danışırmış kimi danışıram. Sinik münasibət çoxalır. Sonra insanlara qarşı aqressiv olurlar. Bunları görmüsünüz, gedirsiniz hansısa xidmət sektoruna, görürsünüz ki, partladı sənin üstünə. Halbuki bu bayaqdan yığmışdı əslində neçə müddətdir. Adətən qıcıq hissini həm kollektivdə, həm də servis verdikləri insanlara qarşı göstərməyə başlayırlar. Aqressiv olurlar, tez yorulurlar, tez sıradan çıxırlar. Həmin gün ərzində məsələn eyni qədər işləməyib bəlkə də digərlərindən, amma artıq daha yorğun hiss eləyir, daha çox deyinir və s. Demək ki, bu müdafiə deyil. Deməli, bu işçilər haqqındakı sorğu keçirildi. Onlardan müəyyən elədilər ki, siz yanmısınız yoxsa yox. Onlar deyirlər ki, bir çox hallarda biz yanmamızı gizlətməyə çalışırıq. Niyə insanlar yanmaqlarını gizlətməyə çalışsınlar? Çünki hər zaman deyilir ki, əgər belə bir şey hiss edirsinizsə, vaxtında müdaxilə etmək lazımdır, düzdürmü? Amma bax, işçilərin belə bir narahatlıqları var. Onlardan bir neçə cümləni bura qoymuşam sadəcə olaraq. Mən qorxuram ki, məni tənbəl kimi qələmə verərlər və kollektiv elə bilər ki, mən tənbələm də, işləmək istəmirəm. Digərləri deyir ki, elə bilirəm ki, mən istirahətə getsəm, bir çox şeyi əldən verəcəm, nəyisə buraxacam, mənnəsiz nəyisə olacaq, hansısa proseslər mən geridə qalacam, çatdırmayacam və s. Bəziləri deyir ki, mən həmkarlarımın üstünə çox yük qoymaqdan qorxuram. Elə bilirəm ki, mən getsəm, mənim bütün işlərimi onlara verəcəklər deyə, bu vicdansızlıq olacaq onlara qarşı, mən bunu eləmək istəmirəm. Bəziləri elə bilirlər ki, onlar getdiyi müddətdə hansısa bir iclaslar olacaq, qərarlar qəbul olunacaq, onlar geri qalacaqlar, gələndə həmin layihələrə qoşula bilməyəcəklər. Onlara deyəcəklər ki, sən vaxtında burada işdə olsaydın, bax, falan layihəyə qoşulardın. Yəni, bu qorxular insanlara imkan vermir ki, onlar öz dərdlərini danışsınlar, belə deyək. Və işə götürənlər bilməlidirlər ki, onlar öz işçilərinin bu yanma sindromu mərhələsində necəsə işləməlidirlər. Çünki işə götürən, Azərbaycanda işə götürənlərin bir xeylisi öz işçilərinin məsələn qayğısına qalmır. Hiss eləyirik də bunu hamımız, düzdür işdə. Digər məsələ işçilərlə söhbət eləyin. Məsələn, qoyulan məsləhətlərdən biri də bu idi ki, işçilərinizlə vaxtaşırı söhbət eləyin. İşçilərinizlə söhbət eləyin nə deməkdir? Evdəkiləri soruşun, necədir? Ümumiyyətlə, işdən sonra nə ilə məşğul olur? Hansı qayğıları var? Və yaxud da ki, nələr onu narahat eləyir? Əgər başqa yer haqqında düşünürsə, ora necə yer olardı? Və s. Yəni ki, işçilərinizin həyatından xəbərdar olmaq, yəni əslində necə yaşayır işçi və onun hansı qayğıları var, o kiçik detalları əldən buraxmamaq üçün. Və sonra başqa da belə məsləhətlər var. İşi işdə buraxıb getmək. Bizim nə qədərimiz işi işdə buraxıb gedə bilirik? Çətindir. Xüsusən sosial işçilərə laf çətindir. Bizə qəfildən gecənin neçəsində zəng gələ bilər və yaxud da ki, həkimlərə, məsələn, gecə neçədə zəng gələ bilər ki, gəl, təcili şöbəyə qayıtmalısan. İşi işdə buraxmaq hər adamın işi deyil. Məsələn, deyək ki, jurnalistdir, hansısa qəfil hadisə baş verdi. Dəhşət. Götürüb məlisən kameranı getməlisən, yəni sən başqa şansın zadın yoxdur. Yəni.
Əsas məsləhətlərdən biri bayaqlar dediyim kimi qida, yuxu, bu şeylərə nəzarət eləməkdən başqa ən böyük məsləhətlərdən biri budur ki, biz öz həyatımızda yeni şeylər eləməliyik. Məsələn, birini mən deyim. Mən keçən il deməli işlədiyim bir benefisiarın ailəsi tərəfindən təhdid olunurdum. Ölümlə təhdid olunurdum. Nəsə bu bir neçə ay keçdi filan. Mən fikirləşdim ki, day arxayın olmayım, heç kimi arxayın olası vəziyyət deyil. Belə eləyək. Mən bir-iki dənə heç olmasa hərəkət öyrənim, nəsə bir özümü müdafiə hərəkətlərdə və qəfildən nəsə qarşıma çıxsa bir şey eləyə bilim. Getdim, maraqlandım. Dedilər gələ bilərsən. Getdim Aikidoya yazıldım. İndi mən Aikidoya gedirəm. Mənim müdafiə filan texnikaları qalıb qıraqda. Mənim ən çox həzz aldığım bir şey var ki, mən 1 saatlıq telefonu söndürüb özümə vaxt ayıra bilirəm. Yəni şəxsi zaman. Bu şəxsi zaman bir çox hallarda bizim üçün əlçatan deyil. Yəni telefon hər zaman oradadır, hər zaman açıqdır və yaxud da hər zaman əlimizdədir, əlimizə yaxın yerdədir. Bu cür şeylərlə məşğul olanda isə, məsələn üzəndə, sən məcbursan ki, o texnikanı orada qoyasan və sən özünə vaxt ayırasan. Və bu cür özümüzü məcbur eləmək ki, həmin o bütün qayğılardan uzaqda 1 saatı ayıraq. Yəni 24 saatda 1 saat özünə ayırmaq və ya 7 günün içində 3 saat özünə ayırmaq çox böyük şey deyil əslində. Amma biz bir çox hallarda bunu özümüzə icazə vermirik. Relaksasiya texnikalarının bilinməsi. İndi bilirsiniz, dünyada bu yoga, meditasiya, bu söhbətlər çox moddadır. Amma niyə moddadır? Ona görə ki, həqiqətən də meditasiya bir çox hallarda insanın belə beynini belə reşarj eləməkdə, elə bil ki, boşaltmaq üçün və yenidən özünü yaxşı hiss eləməsi üçün yaxşı metodlardan biridir. Kimin üçünsə bu işləyir, kimin üçünsə işləmir, kimin üçünsə namaz işləyir, kimin üçünsə meditasiya işləyir. Fərqi yoxdur. Özünüz üçün relaksasiya üçün nəsə bir metod tapmaq. Bu velosiped sürmək ola bilər, hətta işə velosipedlə gedib gəlmək ola bilər. Bu həftə sonları məsələn belə dostlarım var mənim, dağlara gedirlər. Mütləq çıxırlar və özlərini çətinə salırlar və bir şey də qeyd edeyim ki, fiziki hərəkət, addımlamaq, yerimək bu beyində serotonin də səviyyəsini artırır və insan özünü daha xoşbəxt, daha inamlı hiss edir. Və iş yerlərində də əsasən bu sindromdan əziyyət çəkən insanlar özünə inamları aşağı olan və yaxud da ki, təzə gələndə gözləntiləri çox yuxarı qoymuş. İndi mən görəcəksiniz necə dünyanı dəyişəcəm. Bu söhbətləri eləyən gənc nəsildir ki, hansı ki, əvvəlcə belə qazla gəlir, sonra aydın olur ki, ayda, burada hələ o qədər xırda işlər var ki, onlardan çıxana qədər, yəni dünya özü üçün fırlanacaq və gözlənti ilə reallığın düz gəlməməsi və yaxud da ki, gördüyü işlə onun qarşılığında aldığı əmək haqqının düz gəlməməsi, şəraitin o əməklə düz gəlməməsi, bunlar hamısı bu yanmaya kömək edən faktorlardır, belə deyim. Və qeyd eləmək lazımdır ki, COVID pandemiyadan sonra yanma sindromundan əziyyət çəkənlərin sayı 9% artıb və biz də indi post-COVID dövründə yaşayırıq deyə diqqət eləməliyik ki, həmin zamanlar bizi nə sıxırdı və yaxud da ki, ondan sonraki müddətdə biz nə düşündüyü özümüzlə bağlı şəxsi olaraq və onların üstündə dayanmalıyıq. İşə götürənlər və ya iş sahibləri ona görə həm də maraqlı olmalıdırlar ki, bu məsələdə. Onlar bilməlidirlər ki, məsələn, sonuncu 2020-ci ilin tədqiqatına əsasən yanma sindromundan əziyyət çəkən insanlara UK dövlətinin xərcləri 24-28 milyon pound arasında dəyişib. Yəni, bu çox böyük bir rəqəmdir. Orta hesabla hər şəxsə 2460 neçə pound deməli xərcləmiş olurlar. Yəni ki, bir adam yanmadan əziyyət çəkirsə, sonradan onun xərclərini qarşılamaq daha çətindir. Nəinki həmin adam preventiv tədbirlərlə, iş şəraitini yaxşılaşdırmaqla yanmadan qoruma. Və qeyd edeyim ki, yanmadan çox kəskin əziyyət çəkənlər ən azı 3 ay müalicə və ya bərpa dövrü keçməlidirlər. 3 aydan aşağı adətən effektiv olmur. 3 ay hansısa bir işçinin olmaması, xəstəlik bəhanəsindən çıxması və ki, xəstəlikdir. Oradan da axı stres səviyyəsi artanda biz başqa xəstəliklər qarşısında dözümümüzü itiririk. Ona görə də onlar daha çox xəstələnmə bülletenlə çıxırlar və həm vergi cəhətdən əziyyət çəkirlər, işə götürənlər və dövlətlər, həm maaş cəhətdən, həm işçi qüvvəsi cəhətdən və s. və s. Yəni ona görə də içinizdə iş sahibləri varsa, bunlar şəraitdə, işçilərin şəraitinə daha çox diqqət eləməlidirlər ki, belə xərclərə düşməsinlər. Beləm. Təşəkkürlər.